Salam dostlar, Faktomaniya kanalına xoş gəldiniz. Bugün sizlərlə Almaniya haqqında ən maraqlı məlumatları öyrənəcəyik. 1. Həbsdən qaçdığınız üçün sizə cəza verməzlər. 19-cu yüzyılın əvvəllərində Alman qanunları azad olmağı təməl bir insan instinkti olaraq qəbul etdi və həbsdən qaçmanın cəzalandırılamaz bir hərəkət olduğunu qərarını verdi. Amma qaçış sırasında etdiyiniz qanunsuzluqlar sizə cəza verilməyəcəyi anlaşılır. 2. Dünyanın ilk restoranı burada açıldı. Başqa qitələrdə hələ İnka İmperatorluğunun belə yaranmadığı bir vaxtda fəaliyyətə başlayan və bugünkü adı ilə Regensburg Sosis Mətbəxi olaraq bilinən restoran 1146-dan bəri göstərilir. 3. Sonsuz sayda şeylər icad edə bilər. Kitab çapı, pivə hazırlanması, avtomobillər, velosipedlər, reaktiv təyyarələr, zeplin, insulin, aspirin. 4. Almaniyanın paytaxtı olan Berlində təxminən 1700 körpü. 5. Avtomagistrallarda maşının yanacağının bitməsi qanun pozuntusu sayılır. Bu vəziyyətdə cəzalandırılırsınız. Piyada gedib yanacaq almaq da mümkün deyil. Çünki avtomagistrallarda piyada getmək 6. Fanta ilk dəfə 1940-cı ildə Almaniyada istehsal olundu. Coca-Cola o illərdə Almaniyada qadağan olunduğu üçün firma bura məhsul göndərmirdi. Firmanın Almaniya müdürü də Coca-Cola əvəzinə Fanta istehsal etdi. Fanta adada xəyal dünyası mənasını verən fantaziya su. 7. 1890 və 1908-ci illərdə dünyanın ən hündür inşaatı sayılan Ulm kilsəsi hal-hazırda dünyanın ən hündür kilsəsi adına sahibdir. 161 metrə olan kilsədən normal hava şəraitində İsveçrənin Santis dağı və Almaniyanın ən yüksək dağı. 8. Yay saatına keçiddən ilk istifadə edən ölkə. Almaniya haqqında ən maraqlı bilgilərdən biri 1916-cı ildə yay saatına keçiddən dünyada istifadə edən ilk ölkə olduğudur. Günümüzdə 70 ölkə bundan istifadə edir və Benjamin Franklin tərəfindən ortaya atılmışdır. Yay saatına keçid mart ayının sonuncu bazar günündən başlayır və oktyabr ayının sonuncu bazar 9. Dünyanın ən böyük avtomobil istehsalçılarından biri. Avropanın ən güclü iqtisadiyyatına sahib Almaniya dünyanın ən böyük 500 şirkəti içərisində 37 şirkətə sahibdir və aralarında Volkswagen, Mercedes-Benz, BMW, Audi, Porsche kimi avtomobil istehsalçıları da yer alır. Almaniya dünyanın ən böyük avtomobil istehsalçılarından biridir. 10. Almaniyada səhiyyə və tibb məzunlarının ortalama illik maaşı yeni məzunlar üçün 80 min euro ilə 150 min euro arasında dəyişməkdədir. Mühəndislik məzunlarının ortalama illik maaşı 65 min eurodan başlar. Kompüter elmləri məzunlarının illik maaşı 70 min eurodan başlar. Hüquq məzunlarının ortalama illik maaşı 75 min eurodan başlar. Memarlıq məzunlarının ortalama illik maaşı 55 min eurodan başlar. Dizayn məzunlarının ortalama illik maaşı 50 min euro ilə 60 min euro.